mən ora qıl çəkmə bilmərəm. Başa düşürəm sənə. Bu 88 milyon da 88 milyon. Ay qardaş, bu səndədir yenə. Orada afirmat eləyəndə yazısı var 88-in 50 mindən artıq yaza bilmir. Ona kompüter şey bank kağızı lazım. Başa düşmürsən məni. Bu dinətdən bank kağızı verir. Yoxsa bank. Qurban olum sənə. Orada gömrüydü, burada gömrüydü. Sən başa düşmürsən məni. Qurban olum sənə. Sən burada işib qalsan, elə qalasan burada. Mən buna nə təb qol çəkim 28. Məndə 88 min pul var. 28 min mənim yanıma qoy. Mən bu 28 mini sənə verəm sənə. Ki bu 28 mini məmnunən götürmüşəm. Bax, xanım sənə. Mən müraciət edəcəm qardaş. Mən özüm gəlib yaxınlaşdım. Gedirsən. Nə ora müraciət eləyəcəksən? Nə orada? Axı özüm gəldim, yaxınlaşdım. Məndə 88 min pul var qurban sənə. Mən olmaz ki bunu qeyd elə 88 min də 28 min nə gedirsən? 28 ölkədən buraxılmır, ölkənin qanunu var. 50 min artı. Yaxşı 50 min Allah canını sağ ver. Kimə yaxşı müraciət edim şey. Lazımdır qardaşıma zəng edib qardaşım gəlsin. Gedirsən nə olur Azərbaycana gedirsən. Nə gedirsən? Hədim mən də Azərbaycana pul aparırım. Qırağa aparmıram ki başa düşürsən. Rusiyadan Azərbaycana gələrkən Samur buraxılış məntəqəsində pullarının gömrük işçiləri tərəfindən dərəduzluq yolu ilə əlindən alındığını iddia edən Cabir Alışov artıq 40 gündür ki pullarını geri ala bilmədiyini deyir. Orada məndən tələb eləyir ki ki 88 min yox 28 minə qol çək, qalanı gedib orada alacaq. Mən də deyirəm ki 88 min mənim pulum var qardaş. 88 minə yaz hamısını ondan sonra. Burada hamısı göstərilir ki kömürlü işçiləri dələduzluqla reçetliyinə məni vətəndaşı alladaraq pulların əlindən almaq istəyirlər. Mən də o nöqtədən mənə çox təziyyələr göstərdilər ki qol çəkmə. Mən qol çəkməkdən imtina elədim. Ondan sonra bunlar zorla mənə təzyiq edib, mən də sonra gedib pulumu götürüb oradan gətirdim bunlara təhvil verdim. Sonra da bunlar pulları məndən götürəndən sonra dedilər gedib Xaçmaz kömürlüyündə həll eləyərsiniz. Sonra gəldim Xaçmaz kömürlüyünə, Xaçmaz kömürlüyündə də dedilər ki gedib Bakıda həll eləyərsiniz. Beləncə mənim pullarımı dələduzluğuna yolu ilə kömürlü işçiləri əlimdən alıb, və qaytarmadılar. Əslən Bilasuvar rayonundan olan şikayətçi Rusiyada qazandığı pulları Azərbaycana gətirməklə təsərrüfat yaratmaq istədiyini bildirir. O deyir ki, hələ Rusiyada olduğu vaxtlarda Prezident İlham Əliyevin ölkədə kənd təsərrüfatını canlandırmağa yönəlik çıxışlarına qulaq asaraq bu fikrə düşüb. Lakin gömrükdə pulların əlindən alınması onun bu fikrini həm alt üst edib, həm də özünü çıxılmaz vəziyyətə salıb. Mən Rusiya tərəfindən gələndən, mən İlham müəllimin çıxışlarına baxaraq, o çıxışlarında deyir ki, gəlin ölkədə biznes yaradın, təsərrüfat biznesi ilə, heyvanzat saxlayın. Mən də o nöqtə nəzərdən İlham müəllimin dedikləri kimi gəlmişəm dövlətimə xeyir verməyə. Mənim də 3 dənə körpəm qalıb Rusiyada, körpəlim, ailələrim orada qalıb, körpəmdir, ailəm də orada qalıb. Qardaşım Qarabağ 50-dir, anamın 85 yaşı var, qoca anamdır, bir bacım xəstədir. Və yaxşı mən nə edeyim? Mən də bu pulları gətirmişdim ki, dövlətdə təsərrüfatla məşğul olum, maldarlıqla, heyvan sağlığım, pambıq, 15 hektar pambıq əkim ki, xırda bizneslə müəyyən ailələr də bundan dolansın. Bunlarsa quldurluq yolu ilə mənim pullarımı əlimdən aldı, prezidentin qərarlarını hörmətsizlik elədilər. Etdiyi müraciətlərin nəticəsiz qaldığını deyən şikayətçi prezidentdən kömək gözlədiyini bildirir. Möhtərəm cənab prezidentdən xahiş eləyirəm, mənim pulumu kömək eləyəsən, pulumu mənə qaytarsınlar, bir də bu kömürlü işçilərinə tədbir görülsün. İkinci qrup Qarabağ 50 Alışov Sabir. Hörmətli prezident, aldığım yaradan 92-ci ildən bəri heç bir yerdə işləyə bilmirəm. Daima pulum həkimlərdədir, malicədədir. Xahiş edirəm, ailəmizə ikinci zərbə vurulmasın. Xaçmazdakı kömürlük reyketlərin böhtən atdığı şəri qardaşımın üstündən götürəsiz. Sonda qeyd edək ki, Cabir Alışovun şikayəti üzrə işə aparan müstəntiq Seymur Əliyevlə əlaqə saxladıq. O bildirdi ki, istintaq davam etdiyindən barədə məlumatı iş yekunlaşdıqdan sonra verə biləcək. Həmin pullar da bugünkü istintaqdadır. İstintaq gedir. Uca 40 gündür. Yekunlaşmıb, istintaq gedir. İstintaq məsələsini bizim nəzərdə. Hal-hazırda istintaqımız gedir.